Allah min al-Shaytan al-Rajim. Bismillah al-Rahman al-Rahim. Alhamdulillah Rabbi al-Alamin. Ve sallallahu ala Muhammed ve alihi al-Tahirin. Ve la siyama bakiyetillah fil-Aradin. Özümü azizleri davet edeyim Allah-u Teala'nın takvasına, Allah-u Teala'nın ubudiyetine, Allah-u Teala'nın təqvası zumardı insanın əqabatına. Zumardı o zamanı ki bu nəşəni istəyir, hər çəliyə və böyük bir səfərə çıxa, bir ayrı aləmə varid ola, təzə qəbaninlə, təzə qaidələrlə, təzə cilvələrlə, təzə sözlərlə, təzə səhnələrlə, təzə diqqətlə. Ona görə bu aləmi tərk eləmək zamanı insana çox çətin bir zamandır. İnsanın neçə ləhzəsi çox çətindir. Rüyo zamandır ki, istəyir dünyasını əvəz eləyə və təzə bir aləmə varid ola. Bir aləmi ki, görməyir. Bir aləmi ki, onun Allah məhrəmanə saxlayır. Onun cüziyyatı açılmayır. Biri gəlməyir ki, cüziyyatla danışa ki, nə oldu, hara getdik? Nə soruşdular, nə iş oldu? Külliyyatı, o aləmdən mətrəh olub elə o külliyyat kifayət eləy, insanı böyük vəhşət ürəyə. Peyğəmbərimizdən nəql olubdu ki, əşəddi əhval meyyitə o zamandı, hinə yədxulul qəssal darəhul qəsli. O zaman ki, qəssal varid oluyor onun evinə, ta ona qüslü verə. O zaman meyyiti qəssalxanaya aparmazmışlar həyətdə, daş üstə qoyub qüslü verərmişlər. Fəyəxrucu xəvatiməşşəbab min əsabi fəyuxricu xəvatiməşşəbabi min əsabiəhim. Qəssal üzvləri çardı əlindən, ölünün əlindən. Və yənzəu qəmisəl əruz min bədənəhə. Əgər əruzdi, belənsi surətdə qəmisə ərusi, yəni libas ərusini bədənindən çıxardı və yərfə o əmaim əl-məşayiq ən rüusihim. Onlar ki, böyük insanlardılar, onların başlarından əmmamələri götürək. Fəində zalikə yəqul bisotin yəsməul xəlaiq qeyrə səqələyn. Buradadır ki, o meyyit gəyim səsinə nida eləy, nidasın aləm eşidəy. Fəqət səqələyin eşitmək, cinləniz eşitmək. Orada da əməli salih olsa eşilər. Necə ki, Əmir Aleyhisselam buyuruyor, Peyğəmbərə rüsulü verəndə, mələhlər fod fod ənib namaz qılıb qalxıydılar, zəd zəd daru vəl əfniyə. Qapı, duvar, divar ağlıydı və mən eşidəydim. Orada meyyit deyər, ya qəssal, ay mənə güclü verən, billahi əleyk, səni ad verirəm Allaha, inzə siyabi bir rifk. Bu libası ki, əynimdən çıxardıysan, bunu rifk ilə, müdarə ilə çıxardı əynimdən. Fə inni əs-sa'a istərəxtu min məxalibi mələkil mot. Mən ələn mələkül motun çəngallarının əlindən qutarmışam. Fəizəl səbbəl maəz vüçiyə töhtü bu bədənə sahə kəzalik. Bir də o cür nida elər ki, ahistə tök. Mən ələn qutarmışam mələkül motun əlindən sıxıntısından. Fəizəl rufu əminəl müqtəsəl və şüddə məvazı'u qədəməyhi bül kəfən. Elə ki, meyyitim məqsəldən qalxızarlar və kəfənin bəzi yerləri qədəm tərəfindən bağlarlar, tücünlərlər, yəqul deyər, billahi əlik, bu qəssala deyər, səni ad verəm Allah Allah, təşüddərə əsə kəfəni, güç tərəfdən bağladın kəfənimi, amma baş tərəfdən bağlama, ləərə vəcə əhli və oğladi, qoy mən əhli əyalımın üzün görüm, və ərusi, əgər damad olsa, deyər, qoy, öz həyat yoldaşımın, ərisimin üzün görüm. Əlləti kuntu uhibbuha, ki ona nə qədər məhəbbətim var idi.
Və əmdur qoy baxım ilavə ki, əqrəvai, əqrəbamın üzünə, əhibbai, dostlarımın üzünə, ixvani və cirani, qardaşların, qoşuların və rufaqai, bunların qoy üzünə bir dəfə də baxım. Fəhənnə hazihi axırırə uyar. Bu mənim axır baxışımdır. Fəizə xərəcə minəddar. Fəizə xuricə minəddar. Elə ki, uxricə minəddar. Evdən bunu çıxartdılar. Nada. Billahi aleykum. Siz yad verəm Allaha. Ya həmələtənə əşiş. Ay mənim cənazəmi yaparanlar. La təəcəlubi. Sürətlə məni yaparmayın. Əcəli eləməyin. Hatta uvadda adari. Qoy bu evindən. Mən bir xuda hafizi eləyim. Əlləti bəneytu hab. Buna mən nə qədər zəhmət çəkdim, bunu bina elədim. Və zəyyəntu habunun ziynətinə nə qədər pul xərclədim. Və nəqəştu habunu mənquş elədim. Bi ənvai nüquş. Hey təsvirdi, şəkildi, timsaldi, müzəssəmədi. Doldurmuşam evin hər yeri. Vitrinə oxşayır. Bazarda mağazıya oxşayır. Və əhli və mali və əvladi. Qoy məni tez sürətlə aparmayın. Qoy mən bir görüm əhlimi, malımı, əvladimi. Fə inna hala xurucun la mərəddə bə'dəhu ilə yevmil qiyamə. Bu bir çıxmaqdır ki, qiyamət incəndə gəyitmək yoxdur. Tardı. Da bir də bu evi görməzsən və əhl-i ayanı görməzsən. Fə ilə rüfətil cənazə. Elə ki, cənazəni qalxızdılar, nada nida elər. Ya həmələtə nəşi, ay mənim nəşimi götürənlər, billahi aleykum, siz yad verirəm Allaha, la fəcəlubi, əcəli eləməyin, hətta əsmə əsvatə əvladi, qoy oğladımın səsini eşidim, əllədinə yəulunə xalfə cənazəti, ki cənazəmin arxasında ağlayırlar, qoyların bir səsini eşidim, və ərusi, əgər meyyit damad olsa, qoy ərusunun səsini eşidim, əlləti təbki əleyyə, ağlay mənə, və validi, və valideyyə, və validi, atamı əlləti təqəvvəsə dəhruh, qoy atamın səsini eşidim ki, beli büçüldü, və valideti əlləti şəddət vəsətəha bilmindili müfarəqəti, qoy anamın səsini eşidim ki, belin qurşağın bağladik. Bağlamı ilə bir xatirin mənim müfarəqətim, ayrılığım. Və qədinə şərət şəhraha. Bax, gör, necə tükün tökübdi və varəbət sadraha. Gör, necə sinəsinə vuray. Və təqəvvəsə dəhruha. Gör, beli necə bükülüb. Və biyəvvət aynu hali fəqri. Gözü ağarıb mənim ayrılığımda. فَإِلَا سُلِّيَ عَلَى الْجَنَازَةِ Elə ki, cənaziyə namaz qılıldı və rufa minə salah götdülər müsəllədən və rəcə bazı əstiqaihi bəzi dostları gəyətdi yəqul, belə deyər Ya ixvətah mənim qardaşlarım küntü əlləm biləydim ənəl meyyid yənsuhul əhəbba dostlar onu yaddan çıxardanlar lakin la bi hadihi sürəh Amma da bu sürətlə yox. Ki bu sürətlə qayıdıb gedəyirsiniz. Rəcəətüm qayıdəyirsiniz qəbl ən tədfənuni. Mən dəfn eləməmiş. Və nəsitumuni bi hadihi sürət. Bu sürətlə məni yaddan sardəyirsiniz və cismi beynə azhurikum. Mənim cənazəm hələsün qabağızdadır. Fə ilə vudə fələ hədihi və vudə aleyhi turaq. Elə ki, qoydular onu qəbrə, ay o açıq xanım, ay o təbərrüzü cahil edən xanım, ay o iki beytulmala cürətin var təsərrüf eləyirsən, burasına qəşə diqqət elə, belə bir ləhzə sənə var, məktəyi ləzzətlər səni allatmasın. Elə ki, ləhədə qoydular, torpağı töhtülər, nida elər, deyər, va vara sata. Tərəktü ləküm əl-kəsir, fələ tənsəvni. Ay mənim vərəsələrim, sizə nə qədər mal qoydum, məni yaddan çıxartmayın. Təsəddəqü ənni alə füqaraikum.
Benim tarafımdan fukaraya sadaka verin. Velo bir kesti hubzen muhtarak. Velo bir yanmış bir tüke töre ola. Ve allemtu lekumul Kur'ane vel adab. Size Kur'an öğrettim, adab öğrettim. Elbette o zamanın dedesi diye bu. Şimdi işte dede o çift çirredir. Bu uşağa Kur'an öğretti, adab öğretti. Fela tensavni mined dua. Beni duadan unutmayın. Fe inni sırtu muhtacen. Alan olmuşam mühtaç. Ke fukaraikum ala abuabikum. Ne de yolcu kapuzda dayanar. O zür yolcu kimin alan size mühtaç olup kapuzda dayanmışam. Ve muhtacen ila duaikum. Mühtaç olmuşam sizin duza. Ke sahibi hacetikum ila sadatikum. Misli sizin o her biriniz için mühtaç olar öz böcüne. O zür mühtaç olmuşam. Çenzül ummal. 15. sefhe 752. sefhe. Bahsimiz şubahat-ı hicabdadır. Allah-u Teala'nın Allah nefis asmani hükmü, Kur'ani hükmü. Allah-u Teala'nın bu dişi destur verip kişiyle hanımın arasında harim olan bu hem hanımın iffetini ifseley, hem hanımın vigarın vezanetini ifseley, hem de hanavadenin begasını tezmin eleyik. Hem de düşmenin çok büyük nekşeleri var. Baş aşmakta. Onların hamısın vuruyor birbirine. Zaman ki onun iffeti olmadı. Aya o memleket saklar. Behterin ebzardı düşmenin menviyatına. Ve bizim rüzgarımızda o çuvar pıl haç deyipler. Sermaye güzari eleyipler. Tadzavani, oğlanlı gizli. Hayasın qarət eləyələr, iffətin tarazı eləyələr və bu tərik ilə həm çalan sirvət ələ gətirəyələr, ələn sənətin dəramədindən sonra sənəti porno 2-ci rütbədə dayanıb. Yəni qan ağlayasan bu sözə, qan, qan, qan. Və bu yolla sirvətləri, millətləri də öz tərnəbəşlərinə gətirəyələr, bir təfavüt eləyələr. Dayı zaman ki iffetsizlik yola düşürdü, ne milletine hassas olar, ne tarihine hassas olar, ne milli hakimiyetine hassas olar, ne memleketine hassas olar. Ve rivayette malum olayım, şu ahiret zamanda bu tür fitneler ki imanı yandıracak. Ve esbabı bu fitneler fevaran edilecek, fevaran. Odur ki Peygamberimiz ashabına buyurdu, benim kardeşlerim ahiret zamandadırlar. Dediler ya Resulallah, rikabında olmuşuq, rikabında zenc eləmişuq, rikabında şehit vermişuq, rikabında bizi min diyarikum ve emvalikum, emimizden malımızdan çıkardılar bizim. Yuhrucunekum min diyarikum ve emvalikum. Ya Resulallah, bu çetinliklere dözmüşük, sana kardeş veririk, buyurdu yok. Benim kardeşim olardılar, ahiret zamanda gelecek. Şahaz üstte bir yazını görüp, mene, benim Kur'an'ıma iman getirip, imanı hifzeleyip, iffetini hifzeleyip, Ağa Resulullah'ın bir acip hadisi var bu babda. Hazreti Reyyekunu tekunu beyne yedeyi sa'a. Ahiret zamanda olacak bu fitneleri, şakite alleylil muzlim, karanlık ceza kimi. Yani hakla batili avarmayacak. Saadetle şakaveti avarmayacak. Hidayetle zelaleti teşhis vermeyecek. Yol haradi kuyu haradi. Teşhis vermeyecek. Geteyle ona da onu diyecek ki geteyle ilir müslim. Bir de göreysen gelip bir oyun çıkardık deyip bilmeyi ki bu aklıyla zor gelmez, dinle zor gelmez. Bürfünle zor gelmez, onu özüne iftihar da bilecek. Yani o kadar karanlığa düşecek ümmet. Dalsıca kurek, yusmihur reculu fiha mu'minen ve yumsi kafiren. Kişi süb eleyecek, seher süb duranda, yusmihur recul mu'minen, süb mümindir. Akşam eve gelende kafirdir. Gece yatay, yatanda mümindir, süb yuhudan duranda kafirdir. Bileysen isteyin ne diye? Yani fitne büzüldü ki her lehze, her lehze, bir lehze seni bir işe salarlar. Ne kadar manevi zahirun var, enduhtun var, zumarun var,
imanın var hamsi elinden gider. Talisi zahvurdu yebi o akvamın dinehum ve aradı dünya. Bir de öz ahireti dünyaya satacak. Burada məlum olan məktəyi ləzzətlər, maddi ləzzətlər, malı məlanı dünyəvi ilə insanları alacaqlar. Gələcəklər riyasətə görə oyunlar çıxardacaqlar. Mizdalına keçməyə oyunlar çıxardacaqlar. Aburlar tökəcəklər. Hətta kilər eləyəcəklər. Böhtanlar deyəcəklər. Qeybətlər eləyəcəklər. Rişvələr yiyəcəklər. Beytülmallara təsallif eləyəcəklər. Bu ahirət zamanda fəvəran eləyəcəklər. Alan indi bunun nümunəsinin nəmlə qədər nümunəsi var. Fitnə içi çəkit əlləyilir müzlüm olan. Fitnə ola gələnlük gecə kimi bilməyəsən ki, nə iş gərək görəsən. Düşəsən, cüzayasan, elə biləsən, yoldasan. Onun nəmlə qədər nümunəsi var. Birin deyin bəs. O da budur ki, ki bizim zamanımızda da çox deyin. Təşxis verə bilmək fitnəyə bax. Təşxis verə bilmək adam əndəruni əksi filmi gətirib internetə qoymaz. Adam xanavadəci əksi nimə üryan xanımının əksin, qızının əksin mükəşşəfə namusun gətirib göz qabağına qoymaz. Görfis nə deyə yox. Yəni bu sadəlikdə şeysən bilmədim. Çizələf, bunu mər'a və mənzəri cəmaətdə qoymayasan, bunu niyə qoyayı heç? Bəlkə ona iftihar deyilir. İftihar eləyir ki, qoyub diyorum. Bələ, bunu niyə qoyub oram? Bu nə deyərlər? Fitnə kəqi təəlləyilir müzlim. Fitnə ki, kəqi təəlləyilir müzlim. Qərənlük gecə kimin deyil. Bir dənə sadə, bədiyi, fəziləti, rəziləti başa düşmək. Buradadır ki, əql tətil olayım. Əql işdən düşəyik. Nə mənə mani olar gətirə? O əhsi qoya. Adam vardır ki, namusun əhsini qoysun ora, səhdəyilər, bağrı çatlar. Bu iftiharla qoyur ora. Niyə üçün mani? Qeyrətdir. Qeyrəti o qədər vırıblar. Qeyrəti o qədər şübhə ilə tapdayıblar. O qədər filmi düzəldiblər, qissə düzəldiblər, roman düzəldiblər, mərkəzlər açıblar, qeyrəti vırıb dağıdalar. Qeyrətin adını qoyublar, Qurun-u ustayı dəyərlərin biri, qəhqərayı dəyərlərin biri. Adın qoyublar həsadət-i cinsi, adın qoyublar namus pərəsti. Qoyub bir söz deyin, bir kitab yazılsın. O da budur ki, qeyrət keçsə, müsibət budur ki, namusunun əksin, nimə ürəyən gətirib qoyar cəmatın gözünün qabağına, iftihar elər ki, mənim belə qadınım var. Yox, hərim çısındı, fəhşa küldən, Gəlib zaməni bürüyəcək. Həddi yəqif yoxudur. Qeyrət getdi, həddi yəqif yoxudur. Çox həssas yerə yetişdik inşallah. Gələn həftə. Əudu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yekun lehu kufuvən ahad. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله كما هو أهله اللهم صل وسلم على سيدنا سيد الأنبياء والمرسلين وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء والحسين والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى الرضا ومحمد بن علي وعلي بن محمد الحسن بن علي والحجة القائم الأضر اللهم احشرنا معهم في زمرتهم اللهم صل على محمد وآل محمد اللهم اهدنا في من هديت وعافنا في من عافيت وتولنا في من توليت وبارك لنا فيما أعطيت وقنا شر ما قضيت فإنك تقضي ولا يقضى عليك إنه لا يذل من واليت ولا يعز من عاديت
tebarekte ve tealet. Allahümme Rabb hazihi d-da'veti tamme ve salatil kaime ati Muhammedin l-vesilete ve şefaate vel fadile ve ba'atul meqamel mahmudel lezi ba'atteh ve rizukna şefaatehu yevmel kıyame. Amin ya Rabbel alemin. Özümü azizlere davet edeyim Allah-u Teala'nın takvasına. Azizler, intikabat böyle bir hadisedir bizim bu teze ilimizde. Bizim milletimizin iradesi intikabatın tarihiyle tenfiz olay çeşverin müdiriyetinde. Ona göre intikabat böyle bir delildi, nişanedi milli hakimiyete. Bir millet istese hazır olan müdiriyeti çeşverde yolu intikabattı. Gel intikabatla rey verip seligeni seçeyik. O seligə hükümet eləyik, yani millet hükümet eləyik. Şimdi millet gelip o seligəni seçib. O da her çeşverde intikabat yoktu, padişahıydı. Ya da kanun esasını çevirip, ana kanunu çevirip, özün hemşe rəisli eləyibdi. Ya da dönüp de biz hanavadi bərquz ediyoruz. Elə ki, vəziri xariciyə Ərəbistana dedi, bəs niyə intikabatınız yox, qanuni əsası yox uzdi. Dedi, xanıdan alır suudi, Allah seçib, Allahın seçicisinin qabağında bəşərin haqqı seçmək yox uzdi. Mə qaləllə müminin vələ müminə. Mümin və müminə haqqı yoxdi. Allah mütəal vəqti gəldi, bir şey seçdi, ən yəkunə ləhumul xiyərə. Gör Kur'an'ın ayetini harada işledi. Onlara da ihtiyar yoktu. Mâ kâne li mu'minin velâ mu'mine izâ qadallâhu ve resûlühü emren en yekûne lehumul hiyâre. Olan eylem siyerlerde de millet müdiriyet elemiş. Şahs müdiriyet elemiş. İntikabat odur ki böyle teşkildi bir millete. Bir millete isteysen, hürmet eleyesen yolu bu değil. Meraçız hassası teslimcilini ver milletin eline. Koy millet. Gelsin hassas merkezleri. Özü intikam eylesin. Mecliste kime eylesin? Riyaset Cumhuriyeti'de kime eylesin? Şuralarda kime eylesin? Onların devletin kişi seçip, devletin tarihiyle vüzara seçilir. O da gayrimüstakim gelicine cemaatin intikabatına. Xibreqanı seçir, xibreqan rehberi seçir. Yani tamam meratib müdiriyeti min el bedvi ile el hatm min el babi ile el mihrab cemaatin özelinde olan ne böyle bu teçlim değil millet intikabatından öz sernevişdin alı eline no isale geçsen müdiriyete seçeysen dör değil bu senin sernevişdin bu senin yazın millet intikabatından dördür çeşveri xırda qəziyyədir, gətirik, tapşırıq. Bir dənə səliqə xassa. Bu səliqə eləyə bilər məmləkəti olca çatdıran. Eləyə bilər məmləkəti müflis eləyə. Millət intixabatın tərəqi ilə öz süfrəsini ya böyüdük, ya öz süfrəsini xırdaldıq. Millət intixabatı ilə gəlir milli pılı ya təqviyyət edik, ya da təzif edik. Millet öz intikabatıyla gelip pasportu çeşverin erzişin değerin yukarı kalkızık ya getireyiz ayırız. Millet intikabatıyla zil sakta iktisadini ya gelip təqviyyət edik ya da naşı yerine vermekliğine zayi edik. Bu bir dənə dör, iki dənə dör, bir saat diyen bunlar hamısı. O səliqə seçeysen onun elindədir. Ve intikabatla senin elindedir bunlar hamısı. Ona göre hiç zulmü bundan böyütür. Şimdi bir millet bu fırsatı azimden istifade edemiyor. Bu fırsat istisnai bir fırsattı. Eğer bir millet gel intikabatta şirket eliye ve şirket elemiyor. İkisini de diyen. Çi şirket eliyen bir millet ya çi şirket elemiyor. İntikabattan sonra dahi hakkı cilaya ve ehtizaz yok değil. Eğer intikabatta şirket eleyip bir devlet seçipsen zayıf değil.
Burada özündən cilayı elə. Əgər özü dövləti zəif intiqab eləyib, əgər qəbi dövləti intiqab eləyib, nə qəşən, nə ali, cilayıya yer yoxdur. Əgər bir səliqəni seçibsə, o səliqə gəlib, müdiriyyəti çorrayıb, orada da müstənəddir, əl-məlulu yüstənədü ilə əsbəqil iləl. Məlulu nisbət verərlər əsbəqül ilələ. Əsbəqül iləl millət, əli açıqdı müxtəlif səliqələr qabağında seçər. Əgər birdən gəldi, cilayə eləyə şirkət eləməyibdi, şirkət eləməyəndə gələ, istəyə cilayə eləyə, şirkət eləməzsə, cinə cilayə yer yoxdur. Niyə? Sən şirkət eləməyibsən 250-lik. Bu böyük həqqi vaquzar eləyibsən özcəyə. Sən şirkət eləməməklə bahis olubsan, o şəxsi ki, bu işin əhli dörd gələ təoliyyət eləyə, umuri məmləkəti al əlinə. Və burada məlum olə ixtiyarat riyasəti cümhuri nə xədə fəqlədədir bizim keçbərdə. Bir dənə rəis cümhurun əli tamam ərsələrdə açıqdır. O ki var əli açıqdır. Müxtəlif səliqələrdə intifabətdə hazır olayıq. Öz bərnaməsin kandilalar gəlib elan eləyilər. Bərnamələr nə qədər mütəfavit və millətin əli açıqdır bu intiqabatda, bu səliqəyi müdiriyyəti də gələ hansı səliqə müdiriyyətinizdir, onu seçər. Millətimiz həssasdır müdiriyyətə. Ayrı şey yox ki, müdiriyyət nə cür olacaq? Aya mənim izzətim üstə olacaq, balamın atiyyəsi təmin olacaq, mənim qüdrət xəridim artacaq, zənəm uşağımdan şərməndə olmayacaqam, şeşlərin dünyada izzəti olacaq, iqtidari olacaq, buna həssasdır. Həmçinin ki, məqam məzləm rəhbəri buyurdu. Və bu səliqə-i müdiriyyəti gözün qabağındadır. Mümkündür səliqə-i siyasi tənəvvüs olma, amma səliqə-i müdiriyyəti qabaqdadır. Və bizim millətimiz hansı səliqəni seçəm, absurdul gəldi, əli açıqdır. Bu müqəddəs şühədanın qanı gəlib bunu bizə fərahəm eləyib. Bu cür dördü keçmişdə. Savaç idi, əşrəf idi, dərbar idi, sifarət yandı ki, edir müayəndə seçəydilər. Tamam insanlar əqlən, şərən, ürfən mülzəmdir ki, bu fürsəti sərnəvişsazdan istifadə edirlər. Ağal Rasulullah buyurdu, kullukum ra və kullukum məsulun ənrəyyətib. Yəni, hamızın məsuliyyəti ictimai var oz. Yəni, bücü bu məsuliyyəti ictimaidən sizdən sual olunacaq. Bir dənə Quranda bir söz var ki, insanlara iki cürə kitab verirlər. Bir kitab-ı fərdi, nə iş görürsən xəlvətxanədə onları yazıblar. Amma bir dənə vəzifəyə ictimai var, ona deyirlər əzm-i milli. Onun da bir kitabı var. Əcibdir, bu əzm-i milli ki deyirlər, Quran o zaman bunu danışıb. Allah deyib, bir şeylər için iradə eləməsə millət həll olmaz, onu da bir kitab eləyəcək. Yazacaq, bir millət gələk bu iradəni eləyədi, eləməyib cavab versin. Bunu inşallah gələn həftə bəhs eləyəcək. Və tərə kullə ümmətin cafiyyə, kullə ümmətin tüdə ilə kitabihə. Nə qəşə ayədi, inşallah Allah qoysa, bunu gələ biz artıq fürsətdə açaq. Bir nüşrə ilə ərzim tamam. Əziz filistinlilərin piruz olmaqlığı çox mübarəkdir. Ərtəşi tamam dəndan müsəllətdir tamam bətbərəsi ilə. Nə buydu ərtəş? Ərtəş İsrail məntəqədə laf o istisnai ərtəşlərləndi. Bomba atomisini incan var. Pişdəftə Avrupanın təçizatı əlindədir. Amerikanın pişdəftə təçizatı hamısı əlindədir. Hamısı. Arxasında Amerika dayanıb, arxasında Avrupa dayanıb. Bunun mənası nədir? Niyə Filistinə gəldi pişnad elədi Netanyahu ki, gə barışaq pişşət də istəməyək. Fəqət gə dayanaq, atəşməs edəyək. O boyda ərtiş. Əvvəlin bar pişşət də qoymadı ki, şərtinə mən istəyəm, atəşməs edəyəm. Bu nişan verir ki, əvvələn düşməndən gərək qorxmayasan. Bir də nişan verir ki, əsbab-ı zahiriyə, hesab-ı istiqlali aşmayasan. Biləsən ki, karkun-ı əsli imdadhay ilahidir.
Ve enzele cunuden lem terevha. Bu fakat zancı Hüneyn'indir. Allah buraya Hüneyn'de ebeles rüzaniyet var idi. Peygamber Mekke'li çeşdi fethelerdi. Birden çeşdi içeriye. Müşriler mazal tapa bilmedi. Hamısı teslim oldu. Müşriler de koşuldu peygambere. Bileşşer idi bur buzağı görsen miydi? Gör ne boyda leşşer? Peygamber vurdu sürün leşşeri Hüneyn'e. Her şahs vakti dedi bu leşşeri. Kabanda kim dayanabilir? Bir tane bir cedihde Hüneynliler hamleni başladı. O boyda leşşer hamısı kaçtı. Sümme velleytum müdbirin. Ta Allah sabit eyleye mağrur olma. Deme beyleyem eyleyem neyim var filanım var. Orada Allah bir enzele cunuden lem terevha. Ben bir leşşer nazil ederdim ki siz görmedin. Onlar işi gördü. Bu fakat Hüneyn'in dövür. Her yerde bu var. Hazreti İmam'ın vefatı yokunda şey. Bir abası var idi, bir gebası var idi. Şaha ne kadar arkalanmıştı Şah Amerika. Ne kadar kudretler dalındaydı. Ama eleyebilmedi. Beli saniyen ispat eledi bu geziyeti. İsrail'in dili, istişvar-ı cihaninin dili, fakat budur ki iktidarın ola, şecaetin ola. Nəyin ki izhar-ı zəf eləyəsən? Yasir Arafat öz məmuriyyətində müvəffəq olmadı. Niyə? İzhar-ı zəf elədi. Hey dedi, saziş, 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 sür, sür. Yasir Arafat 1374-cü il bizim ilindən. Zeytunun şahasını götdü nişanı sürdü. Tüfənci də götdü, getdi sazmanı minələ. Orada bir dənə Suhanrani elə bir internetdə var, bax. De qoymayın bu şahı zeytun. Bu zeytunu xolə mənim əlimdən düşə. Elə ki bunu dedik, İsrail can tapdı. Bildi ki, Yasir Arafat hər nəyi utuzub. Döndü orada bir söz deyib Yasir Arafat. Dedim mənə, be enda, çox üzr istəyən bu təbirdən. Dedim mənə əcəz, bir dənə uzun qulağın, kürəyinin qədəri Filistində yer versiniz, mən bir dənə dövləti Filistin təşkil verirəm. Onlar Şahı Zeytunu da, Zeytunun qolunda, tüfənci də əlindən aldılar, bir dənə ulağın kürəyinin qədəri də ona yer vermədilər, özün də məhsumum elədilər, cənazəsini də vermədilər. Siyasət mədarlar kəşə baxsın bunu. O iki dəfə dedi ki, qoymayın bu xol, bu zeytunun xolu düşə mənim əlimdən yerə. Orada bir dənə senator Amerikanın bir əzib sözü var. Deyər elə ki, bu şahı zeytunu Əbu Ammarın əlində gördüm, başa düşdüm ki, bunun heç tüfəncinin də gülləsi yoxdur. Ay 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 bir siyaset madar acer düşmanı tanımayan. Ay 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 bir tane siyaset madar yol yol açığı bilmeyen. İltimas alan buzur ağlı sudet iltimas eley sülheliye Yemen'den niye? 180 derece döndü İran'a teref. Ağlı başına geldi. Alan de böyle İran'a hey çırağı sebze veri. Gel düzel şey. Niye? Ağı bu deydi ki ben İran'ın içine yaparacağım zenci. Penz ve alabe yeç. Bu cür ki gəlib İranın qabağında diz üstə əyləşirdi. Səddərsəd var hamısı iqtidarı meydanı iləndi. İqtidar olmasa yıxıldın bu dünyada. Vaxtı məntiqi əl-haqqülü mən qalab hakimdi. Sən istəyirsən, nə iş görürsən? Xaiş eləyəmlə və təmənnə eləməklə işi qabağa aparasan. Əgər fəaliyyət ay meydanı olmasa diploması bu rüzgarda əqimdi. Əqimdi, əqimdi. Bavar eləməksən, bu üçünə cümlə deyim, müzakirədən kefələ. Bu keçmiş illərdə, müzakirə həstəyidə iki cümlə Amerikalılardan deyir. Onların biri cəsarət ilə qışqırdı nümayəndə İranın başına. Dedi, İran əsabımıza suhan çəhməsin. Əgər suhan çəhəsən, İrana ayrı təsim tutarıq. İndi İran diyona ayrı təsim tutarıq. Onların biri bir tane küfrağımız sözüyle İran'a dedi nedir tez deysen Şurayı Emniyyatı Gətnaməsi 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 Şurayı Emniyyatı Gətnaməsindən yuxarı Allah deyil. Biz Allah'ı kabul edemiyoruz. Gördün? Bu nəzir olub Ərəncəli və Ələşqəvanda üçün məclis müsəbbəbə keçirdi. Sət iltizamatı gətdi aşağı.
Dedi böyle diyor ki ben ne sen sana tamaşa edeyim sen de emel edemeyesen bir yeş taraf emel edeyim. Geden bir geden bir geden götürdüm dala götüreceğim dala. Bir geden geldim kabağa geleceğim kabağa cüzanı tuştu camtaya. Geldiğinde ihtizayı ver zaman isteği emel edeyim. Bunlar hamısı nişan vereyim. Evvelen bu dünyada bir memleketin iktidarı olmasa yıkıldı. İktidar intikap etti. Şirket eledin, köhlü şirket eledin, iktidar görsettin. Eğer iktidar görsetmedin, yıkıldın. Evvelen bunu biz sabit edelim bu gazaya. İkincisi budur ki, bunlar hamısı sabit edelim. Məqam-ı Məzzəm-i Rəhbəriyinin rəveşi, fikri kamilən seyredi. Ve bizim tənha izzet yolumuz, iktidar yolumuz, İstiqlal yolumuz, eytila yolumuz budur ki məqam-ı məzəm rəhbəri ayağın hər yerə qoyaq. Ora qoyaq və xəddi rəhbəridən heç vaxt qırağa çıxmayaq. Ey rəhbəri azadı, avadı, avadı. Kuri kədər rəqibəz, hediyə də rəhbəri Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad.